Çində olan 4 azərbaycanlı tələbə dünən gecə ölkəyə gətirilib. Bu barədə xəbəri Səhiyyə Nazirliyinin mətbuat katibi Pərviz Əbubəkirov yayıb. O qeyd edib ki, tələbələrin digər insanlarla ünsiyyətdə olmaması üçün Dövlət Sərhəd Xidməti və Gömrük Komitəsinin xüsusi ayırdığı keçiddən keçiblər. Daha sonra həmin tələbələr bağlı olan bir tibb müəssisəsinə aparılıblar. Onların valideynlərinə izah olunub ki, tələbələrdə hər hansı bir xəstəlik əlamətləri aşkar edilməyib. Tədbirlər ona görə görülür ki, Ümumdünya Səhiyyə Təşkilatı koronavirusun inkubasiya müddətini 14 gün təyin edib. Yəni, koronavirus 14 gün ərzində özünü biruzə verə bilər. Tələbələrin yerləşdirildiyi tibb müəssisəsində onlar üçün hər cür şərait yaradılıb. Bu barədə onların yaxınlarına da məlumat verilib. 14 gün ərzində tələbələrin səhhətində hər hansı bir dəyişiklik olmasa evlərinə buraxılacaqlar. Çində isə vəziyyət daha da ağırdır. Çində koronavirusa yoluxanların və ölənlərin sayı artıb. Bu barədə ölkənin səhiyyə məsələləri üzrə Dövlət Komitəsi məlumat yayıb. Bildirilir ki, koronavirusa yoluxanların sayı 7711 nəfərə çatıb. Dövlət Komitəsinin məlumatına görə virustan ölənlərin sayı 170 nəfərdir. Nazirliyin xəbərində qeyd edilir ki, 1370 nəfərin vəziyyəti ağırdır. Çində bu virusla bağlı karantində 60 mindən çox insan var. Demək olar ki, Çinin bütün vilayətlərinə virus yayılıb. Hörmətli seçicilər, xalqımın dəyərli insanları. Mən Rəhimov Elçin Akifoğlu, 29 sayılı səbai seçki dairəsinə sizin namizədinizəm. Sizlərdən biri olaraq haqqınızı qorumaq mənim vətəndaşlıq borcumdur. Gəlin, əl-ələ verib, gələcəyimizə sahib çıxaq.